Bugün beynəlxalq çay günüdür. Ətri və dadı ilə insanların damaq dadını oxşayan çay, tərkibi və emal səviyyəsinə görə qara, yaşıl, long və ağ olan növləri ilə süfrələrimizə xüsusi bir gözəllik qatır. Dekabrın 15-inin Beynəlxalq Çay Günü kimi qeyd olunması 2004-cü ildə Hindistan və 2005-ci ildə Braziliyada keçirilən Ümumdünya İctimai Forumunda aparılan müzakirələrdən sonra qərar alınıb. Həmin gün çay sənayesinin işçilərinin hüquqları barədə dünya bəyannaməsi də elan edilib. Dünyada və Azərbaycanda dadı və yüksək kofein səviyyəsi ilə seçilən qara çaydan daha çox istifadə olunur. Onun rənginin tünd olması isə uzun müddət çəkən emal prosesinin nəticəsidir. Nəfis dadı ilə populyarlıq qazanan ulong çayını isə qırmızı çay da adlandırırlar. Saxlanma şəraitinə görə həssas olan ağ çay isə ən nadir və bahalı növlərdən hesab olunur. Sudan sonra ən çox istehlak olunan çay içki kimi ilk dəfə Çində 5000 il bundan əvvəl istifadə olunmağa başlayaraq qısa zamanda dünyaya yayılır. Eramızın 5-ci əsrində ancaq imperator sarayında və manastırlarda istifadə olunan çaya bugün bütün evlərdə rast gəlmək mümkündür. O süfrəmizə gələnə kimi çox uzun yollardan keçir. Yamyaşıl plantasiyalardan xüsusi sevgi ilə toplanaraq, müxtəlif istehsal proseslərini geridə qoyaraq, bizə ən çətin zamanlarda xoş əhval ruhiyə bəxş edir. Kimin ağrıyır canı? Ölkəmizdə çay mədəniyyəti də xüsusi ilə inkişaf edir. Ən sevdiyimiz qonaqlara ilk olaraq çay təklif edirik. Beynəlxalq Çay Günündə bütün çay sevərləri təbrik edirik. Çərkəz Quliyev, Səhər Çağı.